Verilişin baş sponsoru, gözəlliyin və keyfiyyətin rəqibsiz lideri Femina'dır. Gözəlliyin və keyfiyyətin rəqibsiz lideri Femina'nın baş sponsorluğu ilə xoş gördük hər birinizə, əziz tamaşaçılarımız. Yenə də bazar günü, yenə də bir saat sizi gözəl dəqiqələr gözləyir. Odur ki, ekrana yaxın əyləşin və harmoniyanı izləyin. Əziz tamaşaçılarımız, növbəti sujetimizi artıq 10 ildir bizimlə bərabər olan Femina'dan təqdim edirik və burada Damla ilə bir yerdəyik. Femina həm də Femina VIP salonuna xoş gəldiniz. Çox sağ olun, təşəkkür edirəm Vüya xanım. Çox minnətdarım ki, hər zaman bu ən gözəl məkanları sayənizə tanıyırıq. Femina artıq demək olar ki, hər qış bütün xanımların belə deyək, istisar olacağı bir yuva olub. Çünki özəl xəzlər, rəngarəng xəzlər, hər zövq uyğun hər şey burada var. Nə yaxşı ki, yenidən bizi dəvət edirsiniz və hər dəfə kolleksiyalarla tanış oluruq. Və təbii ki, biz də özümüzə uyğun şeylər alırıq. Və özəlliyi sevən xanımlar var ki, mən geyindiyimdən heç kəs geyinə bilməz. Onu deyən xanımlar bəli gəlib burada Femina'nın VIP-indən özünə uyğun özəl bir dənə olan şubanı götürə bilərlər. Tamaşaçılarımız, növbəti sujetimizi xalq təbabətinin siması əzizimiz Məlahət xanım Qəhrəmanovanın Nərgiz klinikasından təqdim edirik və Nərgiz klinikasında geniş laboratoriya, ultrasəs müayinə otaqları və peşəkar həkimlərin fəaliyyət göstərdiyi digər otaqlarımız var. Gedək tanış olaq. 2006-cı ildən etibarən qayğı ilə xidmətinizdə olan Nərgiz klinikası ən müasir diaqnostik tibbi cihazlarla təchiz edilmişdi. Burada həm personal, həm də xəstələr üçün hər cür komfortlu şərait yaradılmışdı. Ümumilikdə bu səhiyyə ocağında əhaliyə yüksək səviyyədə xidmət göstərilməsi üçün kompleks tədbirlər həyata keçirilir. Xəstələrə yüksək ixtisaslı tibbi personal xidmət göstərir. Nərgiz klinikası sizin sağlam gələcəyinizdir. Antitoksin çayımız qaraciyər müdafiə edici, ıdqovucu və iltihab əleyhinədir. Antitoksin çayı dünya patenti əsasında hazırlanmışdır. Dünya patenti 159 dövlət tərəfindən qəbul olunmuşdur. Bu çayın üstünlüyü ondadır ki, həzm sistemi orqanlarının bütün xəstəliklərində istifadə etmək mümkündür. Bütün toksiki maddələri orqanizmdən xaric edir və bütün allergik reaksiyaların qarşısını almış olur. Comfort Tea çox önəmli çaylardan biridir. Qəbizlik əleyhinə işlənilir. Xroniki kolitlərdə, mədə bağırsaq sistemi xəstəliklərində, həmçinin də tənbəl bağırsaqda, peristaltika zəif olduqda bu çaydan geniş istifadə etmək mümkündür. Bu, heç bir vərdiş yaratmır. Hər bir xroniki qəbizliyi olan insanlar bunu istifadə edə bilər. Gastroprotektor mədə bağırsaq xəstəliklərində geniş istifadə olunur. Xroniki qastritlərdə, mədə bağırsaq səpkilərində, yazvalarda, xoralarda da geniş istifadə etmək mümkündür. Bu çayın üstünlüyü ondadır ki, tam təbiidir, heç bir allergik reaksiyası yoxdur. Antihelmet çayı, qurd xəstəlikləri bugün çox geniş yayılmış bir mövzudur və bu çay bütün qurd xəstəliklərində geniş istifadə olunur. Heç bir yaş məhdudiyyəti yoxdur. İstənilən hər kəs bu qurd çayından həm profilaktik, həm müalicə məqsədi ilə istifadə edə bilər. Relax, bugünün tələbi deyərdim. Relax çox effektiv bir çaydır. Sinir sistemi xəstəliklərində istifadə edilməsi mümkündür. Həm profilaktik, həm müalicə məqsədi ilə streslərdə, depressiyalarda, həmçinin də nevrozlar və xroniki yorğunluqda, yuxusuzluqda əvəz olunmaz bir vasitədir. Relax heç bir asılılıq yaratmır, ona görə hər bir yaş dövründə hər kəs rahatlıqla istifadə edə bilər. Stop diabet şəkərə son deməkdir. Şəkərli xəstələr öz preparatları ilə yanaşı bu çaylardan istifadə edə bilər. İlkin stadiyalarda bunu istifadə edərək şəkəri tam normaya salır. Balzam və gellər
sebariya və alopeça xəstəliklərində geniş istifadə olunur. Saç dibində olan yağlılığı götürür, kəpəyi götürür, sızanaqları tam müalicə edir və həmçinin də yeni tüklərin əmələ gəlməsində mühüm rolu var. Bu tərkibində olan təbii vasitələr, antiseptik dərman bitkiləri sayəsində dəridə olan, saç dibində olan patogen mikrobların tam təmizlənməsində effektiv nəticəsi var. Türkiye'den geldim, yoruldum tabii ki. Saçlarıma bakım yaptırdım, yüzüme bakım yaptırdım. Nerede yaptırdım? Nergis Klinik'te Güney Hanım yaptı. Ellerine sağlık. Ay çok mutlu bir şekilde gidiyorum. Bayıldım böyle, of böyle. Ya Allah, o kadar güzel oldu. Yorgunluğumu attım, toksinleri attım. Gidiyorum Türkiye'me. Çok teşekkür ederim. Nergis Klinik'e çıkın çıkın gelin, siz de gelin. Bak ben ne güzel oldum. Akça akça, oh. Tərtimiz, saçlar da böyle gürləşəcək. Əziz tamaşaçılarımız, Nərgiz klinikasında ginekoloji otaqdayıq və buradan sizə peşəkar bir həkimi təqdim edəcəm. Doğrudan da çox səmimi deyirəm, Zülfiyə xanımı çox böyük sevgi ilə təqdim edirəm bizim əziz xanımlarımıza. Çünki savadına, təcrübəsinə əminəm. Moskva Piragov adına Dövlət Tibb Universitetinin məzunudur və illərlə Moskvada fəaliyyət göstərib klinikalarda və bu gün nə xoş ki, artıq Nərgiz klinikasında fəaliyyət göstərir və sizi görən xanımlarımız bilirəm ki, sizə müraciət edəcəklər. Zülfiyə xanım, xoş gəlmisiniz və istəyirəm ki, hal-hazırda xanımlarımıza günün aktual problemlərindən, xəstəliklərindən məlumat verəsiniz. Düzdür, bir neçə dəqiqəyə bunu sığışdıra bilmərik. Ən azından sizi tanısınlar və sizə müraciət etsinlər. Xoş gəlmişsiniz Zülfiyə xanım. Mən bugün uşaqlıq boyunu xəstəliyi haqqında məlumat, qısa məlumat vermək istəyirəm. Uşaqlıq boyunu xəstəlikləri, uşaqlığın eroziyası, leykoplakiyası, displaziyalar da ən çox rast gəlinən. Uşaqlığın displaziyasını əmələ gətirən əsas səbəblərdən biri insan virus papilomasıdır. İnsan virus papiloması cinsi yolundan keçirən çox. İnsan papiloma virusunun 200-dən çox növü var. Ən çox kanserogen tiplər 16, 18, 32, 45, 51 tipləridir. Displaziyaların 3 dərəcəsi var, yüngül, orta, ağır dərəcələri. Ağır dərəcələri xərçəng yönlü xəstəlik sayılır. Xanımlarımıza məsləhətim budur ki, mütləq ildə bir dəfə, ən az ildə bir dəfə ginekoloji müayinədən keçsinlər və sitoloji pap-test deyilən bir analiz versinlər. Əgər vaxtında müayinədən keçərlərsə, uşaqlıq boyun xərçənginin qarşısını ala bilərlər. Mütləq hamiləlik planlayan qadınlarımızın da sitoloji müayinədən keçməsi məsləhətdir. Çünki əgər bu xəstəlik hamiləlik vaxtı aşkarlanarsa, bunun müalicəsi mümkün deyil. Sitoloji müayinə zamanı displaziya aşkarlanarsa, mütləq qadınlarımız kolposkopiya müayinəsindən keçməlidirlər. Kolposkopiyadan sonra mütləq uşaqlıq boyunun biopsiyası olunmalıdır. Əgər bunları vaxtında edərlərsə, uşaqlıq boyunu xərçəngindən qorunmuş olarlar. Zülfiyə xanım, sizə təşəkkür edirəm. Xanımlarımıza qısa da olsa məlumat çatdırdınız və haradasa bəlkə indi bizi dinləyən xanımlar var ki, bir neçə ildir müayinə olunmurlar və mütləq müraciət etsinlər Nərgiz klinikasına, Zülfiyə xanıma. İldə bir dəfə heç olmasa müayinə olunsunlar ki, gələcəkdə xərçəngin qarşısını almış olsunlar. Çox sağ olun, sizə təşəkkür edirəm. Əziz tamaşaçılarımız, Nərgiz klinikasında burun, boğaz, qulaq xəstəlikləri otağındayıq. Gülbarə xanım illərin peşəkar həkimidir və görən kimi xahiş etdim ki, birinci profilaktika üçün məni müayinə edin, ondan sonra mövzumuz haqqında ətraflı danışaq. Edək? Boğazımızda qalıcı faringit əlamətləri var. O faringit əlamətləri, bir də xronikit tonzilit var. O xronikit tonzilitlə xronikit faringit müalicə olunmalıdır. Onun üçün də boğaz ildə 2 dəfə boğaz yuyulur, silinir, fizioterapiya olunur.
belə aparat var, adı tanzilor aparatıdır. Adamdakı boğazında tıxac olur. Ну, ehtiyac yoxdur operasiyaya. Onu ildə 2 dəfə bu tanzilor aparatın vasitəsilə yuyulur boğaz. Bura dərman yeridilir, sonra da atsos vasitəsi ilə o çəkilir. Bütün o boğazda tıxaclar ki olur, onlar müalicə olunur. Profilaktika üçün müayinə olundum və faringit əlaməti oldu, amma müəyyən peşə sahibləri var ki, müəllimlərdir və yaxud da ki, digər çox danışan, peşə sahibi olan insanlar profilaktika üçün mütləq müraciət etməlidirlər. İndi isə keçək mövzumuz haqqında danışaq. Buyurun, valideynlərin nəzərinə çatdırmaq istəyirəm ki, uşaqlarını ildə 2 dəfə müayinədən və müalicədən keçirtsinlər. O uşaqlar ki, kimdə tez-tez boğaz ağrısı yaşayırlar, onlar mütləq müayinə olundan sonra müalicə olunmalıdır. Müalicəyə tabi olan xəstəliklərdir, xroniki tonzilitdir, sinusitlərdir, xroniki otitlərdir. Onları biz müalicə edirik. Əziz tamaşaçılarımız, Nərgiz klinikasında psixoloji otaqda Lamiyə xanımın yanındayıq. Bilirəm ki, Lamiyə xanım, indi hal-hazırda bir çox insanların psixoloji məsləhətlərə çox böyük ehtiyacı var. Amma istəyərdim ki, sizdən hal-hazırda insanları daha çox narahat edən psixoloji problemlərindən qısa da olsa məlumat verəsiniz. Son zamanlarda insanları narahat edən xəstəliklərdən biri də nevroz xəstəliyidir ki, nevroz xəstəliyi bütün gənclərdə, hətta uşaqlarda da yəni müşahidə olan bir xəstəlikdir. Yəni tək yaşlılarda olmur. Nevroz xəstəliyi qorxulu xəstəlik olmasa da, insanın həyat fəaliyyəti üçün çox təhlükəlidir, həyat fəaliyyətini çox yəni ziyan vurur. Nevroz xəstəliyi psixoloji, sosial, genetik və bioloji səbəblərdən meydana gəlir. Nevrozun psixoloji səbəb kimi pasientin uşaq vaxtı aldığı travmalar, uşaq vaxtı ailədə boşanmalar, ailə münaqişələri, yəni normal yaşamaması kimi, yəni aid etmək olar. Məsələn, sosial səbəblərə maddi durumun aşağı olması, işsizlik, imkansızlıq kimi, yəni aid edilir. Bir çox xəstəliklərdə olduğu kimi nevroza da yəni bu özünü biruzə verir ki, irsi faktor. İrsi də keçə bilər nevroz xəstəliyi. Bu nevroz xəstəliyinin bir çox sindromları var ki, onlardan məsələn, insanda keyfsizlik, halsızlıq, ürək döyüntülərinin sayının artması, sürətlə artması, ölüm qorxusu, xəstəlik qorxusu, daim pis xəbər eşitmə qorxusu yaşayırlar, iştahsızlıq. Bəzən elə olur ki, iştah çox sürətlə artır. Bəzən yəni ki, iştah olmur, heç nə yeyə bilmir. Yuxusuzluq problemi, ruh düşkünlüyü və s. yəni bu sadaladıqlarım nevroz xəstəliyinin sindromlarıdır. Nevrozun bir çox növləri var. Onlardan məsələn, isterik nevroz, depressiv nevroz, nevrotik fobiyalar, sayrışan hallar nevrozu. Bu nevrozun da hər növünə görə gedişatının təsnifatı fərqlidir. Üzümü tuturam tamaşaçılara, yəni siz də nevrozla yaşamağa məhkum deyilsiniz. Yaxşı olar ki, vaxtında bizə müraciət edib bu xəstəliyi düzgün müalicə yolu ilə aradan qaldırasınız, bəli. Bəli, əziz tamaşaçılarımız, Nərgiz klinikasından sizə bir neçə otaqları təqdim elədik. Həmçinin Lamiyə xanımın bax bu psixoloji kabinetini. Sizdə də hər hansı bir əlamətlər varsa, əminliklə müraciət edib bütün problemlərinizi aradan qaldıra bilərsiniz. Məlahət xanıma təşəkkür edirəm ki, doğrudan da klinikasında belə peşəkar həkimlərə yer verilib və hər birinizi Nərgiz klinikasına müayinəyə və müalicəyə sağlam yaşamağa dəvət edirəm. Əziz tamaşaçılarımız, növbəti sujetimizi Elor Çılçıraqdan təqdim edirik. Pərviz mənim, xoş gördük. Hər vaxtınız xeyir olsun Ülviyə xanım. Mən sizi də tamaşaçılarımızı da bu gözəl mağazamızda, bu gözəl məkanımızda görməyimizə çox şadıq. Bildiyiniz kimi bizim mağazada istədiyimiz tipdə modellər biz yəni görə bilərik. Şərq üslubunda modellər var, Provans stilində var, avangard tipli modellər var, sırf modern tipli modellər var. Klassik üslubda var, bağ evləri üçün maraqlı modellər var, loft və kovunlu gözəllik üstralar var. Bugün dayandığımız məkan mağazamızın birinci mərtəbəsidir. Dayandığımız zonada sırf
kovunlu modellərdən söhbət açmaq istəyərdik. Yəni, belə modelləri bağ evlərinə, ondan əvvəl gözəl, bir-birindən gözəl restoranlarımız, kafelərimiz açılır. Yəni, həmən məkanlar üçün yəni, müştərilərimiz baxa bilərlər və çox gözəl modellərdə bunlardan yararlana bilərlər. Biz bu modellərdən söhbət açmaq istəyərdik. Gözəlliyi nədədir? Sadəliyində. Sadə bir dəmir halqadandır, fikir verirsinizmi? 18 şamdan ibarətdir. Eyni ilə bu modelin, yəni bu, belə bir modeli biz veririk qardaşı 30 kvadratlıq, 35 kvadratlıq məkana. Eyni ilə bu modelin xırda ölçüsü də var, fikir verirsinizmi? 12 şamlısı da var və hətta daha irisi, yəni halqanın diametri 1 metrə 20 santı diametrində. Yəni, haradasa bir 50 kvadratlıq, 60 kvadratlıq məkan üçün. İşıqlanmağı da çox gözəl, adi lampadır, yəni müştəri üçün adətən əvvəllər biraz problem yaşanırdı bu qallagen lampalarla, bizim işıqlara dözmürdülər. Amma bu LED lampalar maşallah çıxandan, yəni müştərilər üçün də çox rahatdır. Həm işığa qənaətdir, ondan əvvəl uzun ömürlüdür, həm də ki problemsiz işləyirlər. Ondan əvvəl bu cür nə var, belə kəndirli modellərdən söhbət açmaq istəyərdik. Çox maraqlı modellərdir. Onların da istənilən ölçüləri var. Bu modelin özünə bir göz yetirəyim, fikir verirsiniz. Taxta və qara dəmirdən işlənilib, çox gözəldir. Yəni, buna bu modelə antikliyi verilib, yəni, belə deyək də, qəsr formasındadır. Çox maraqlı modeldir. 18 şamdan ibarətdir, hər dəsə bir 35-40 kvadrat üçün nəzərdə tutulub. Çatdırılma, quraşdırılma söylədiyimiz kimi mağazanın öz hesabınadır, özləri gətirəcəklər. Yəni, pulsuzdur, tamamilə doğrudur. Asıb təhvil verəcəklər. Hər verişimizdə söyləyirik və bunu həqiqətən deyirik. Müştərilərimiz də bunu bilirlər. Yəni, nə isə müştərinin evində, bilirsiniz, bura mağazadır, başımızı qaldırırıq, bir 50 cür lüstra var. Amma boş otaqda, bu çılçıraq aslanda, boş müştərinin evində, otağında aslanda, bunun xüsusi gözəlliyi var, onun gözəlliyi onda üzə çıxır. Və hər hansı bir interiyerə uyğun olmasa belə, elə həmən dəqiqə müştərinin problemini əl eləməyə hazırıq, özləri gətirəcəklər. Müştərinin evində daha bizim ustalar işləyə-işləyə. Müştəri birbaşa yönləndirilir mağazaya və bizim mütəxəssislər tərəfindən, yəni satıcı qızlarımız tərəfindən köməkliyi vasitəsilə, həmçinin özüm də başda olmağının, özüm də onlara kömək eləyib, yenisi, modelin yenisi seçilir və həmən mənzilə yönləndirilir və quraşdırılır. Başınızı qaldırırıq, çılçıraqlara baxırıq. Ha, çoxunun üzərində qırmızı etiket, yəni endirim işarəsi. Çox düzgün vurguladınız Ülviyə xanım. Hal-hazırda mən sadə bir şeyi göstərmək istəyirdim ki, verirsiniz, bu çılçıraq 475 manata olub, hal-hazırda endirimə düşüb, 40% endirimə düşüb, 345 manatadır. Yəni, müştəri əgər bir neçə model bizim mağazamızda seçirsə, endirimdə olan modellərə belə biz endirim eləyirik. Fərzi müəllim, bu çılçıraqdan istəyirəm xüsusi danışaq, yenidir. Çox düzgün vurguladınız Ülviyə xanım, bu modelimiz də tam yenidir. Fikir verirsinizmi? Projektor formalarındadır, çox maraqlı modeldir. Yəni, siz televiziya işçisisiniz, bəli, belə modellər sizə daha tanış olar. Yəni, fikir verirsiniz, hərəkət eləyəndir, plafonlar istədiyimiz yerə hərəkət eləyir və içində LED lampalardır, çox güclü lampalardır. Yəni, 30 wattlıq lampalardır, hər lampa demək olar ki, bir 250-300 wattın işığını verir. Eyni ilə bu modelin, Ülviyə xanım, fikir verirsinizmi? Bu masa üstü üçündür, Fərzi sanki. Bəli, bəli. Yəni, bizi bayaq söylədim, yəni restoranlarda, kafelərdə yəni belə dizayn verilsə, bu interiyerə uyğun modellər, yəni kataloqlarda biz görürük, müştərilər əziyyət çəkir ki, dizayner təklifi verir, məsəl üçün şəhərimizdə belə modeli tapmaq, seçim eləmək çətin olur. Yəni, biz o müştərilərimizin yəni ehtiyacını da nəzərə alaraq bu modelləri ölkəmizə gətirmişik. Fikir verirsinizmi? Eyni ilə həmən modelin sırf stol üstü forması var. Onun da belə masa üstüdür. Fikir verirsinizmi? Onun da qolları şaxələnir. Hərəsi bir zonaya, bir tərəfə baxır və istədiyimiz formada da, istiqamətdə də onu hərəkət elətdirmək olar. Yəni bu modellər açığı biz 3-4 gündür mağazamıza gəlib. Çox maraqlıdır, çox yenidir. Məsləhət bilərdim ki, Elora gəlsinlər, bizim məhsullardan yararlansınlar. Yəni, çox maraqlıdır. Gəlsinlər, baxsınlar, bir stəkan çayımızı içsinlər və bizim bu gözəl mütəxəssislərin seçimlərindən yararlansınlar.
dəyərli tamaşaçılarımız, növbəti sujetimizi Vəfa Kosmetoloji Mərkəzindən təqdim edirik. Bir xanım və yaxud bəy fərqi yoxdur, hər hansı bir dəri xəstəliyindən əziyyət çəkirsə və yaxud kosmetoloji prosedura etmək istəyirsə, ilk növbədə siz yada düşürsünüz. Sizin bu gözəl mərkəziniz yada düşür. Gülbiyyə xanım, xoş gəlmişsiniz klinikamıza. İzləyicilərimizi təkrar yeni pasiyentlərlə sevindirmək istəyirəm. Bugün yenə də sağalmış, qüsursuz, gözəl bir xanımı sizə təqdim edəcək, Ramilə xanımımıza təqdim edəcək. Ramilə xanım bizə müraciət edəndə akne problemi var idi. Akne problemini 10 həftəyə çözdük. Ramilə xanımı bugün kontrolə çağırmışıq. Yəni, daxili və xarici səbəblərdən yaranan sızanaqları aradan qaldırmışıq. Bu cür gənc xanımlar, bəylər bizə müraciət edir və əksəriyyətində bu sızanaqlar yetkinlik yaş dönəmindən gəlir və təəssüflər olsun ki, bizim beynimizdə yanlış formalaşan informasiyaların fonunda biz pasiyentlərə üzlərində sızanaq çıxdıqda yaşları 13, 12, 15, 17, hətta 18 belə olduqda yetkinlik sızanaqlarınızdır. Bu sizi də müəyyən bir müddətdən sonra keçib gedəcək. Amma təəssüf olsun ki, gecikir bu proses. Çapıqların yaranması artıq posli akne qalan bir problemlərdir. Bu kimi problemləri aradan qaldırmaq üçün biz və pasiyent kifayət qədər zaman itirir. Və üzümü tutub bütün izləyicilərimizə söyləmək istəyərdim ki, ərgənlik yaş dönəmində, yetkinlik yaş dönəmində evladlarınızda, qızınızda, oğlunuzda fərq etməz. Evladlarınızda bu ərgənliklə bağlı bir sızanaqlar deyil. Təbii ki, ərgənlik dönəmimizdə bizim orqanizmamızda bioloji ritmi dəyişir, müəyyən qarmonlar dəyişir, təkan olur. Hər bir daxili dəyişikliyi qarmonlar bizdəki sızanaqların üz nahiyəmizdə artmasına səbəb ola bilər. Amma bu sızanaqların birbaşa olaraq söyləyirəm, əgər bir 60 yaşında yaşlı ağsaqqal xanım və yaxud da bəy bizə yaxınlaşırsa, bunlar da yetkinlik deyil. Bunlar da yetkinlik deyib, qarmonla əlaqələndirib deməyəcəyik gözləyin. Artıq bu aknenin istənilən yaş dönəmində aknenin yaşı yoxdur. Mən bunu hər zaman demişəm, deyirəm və deyəcəm də, akneni yaradan səbəblər çox ciddi səbəblərdə, 5 daxili faktor var, bu faktorların əsasında üzdəki bu problemlər yaranır və olur ki, pasiyentlər yaxınlaşır, daxili heç bir problemi yoxdur, sadəcə yağlılıq artır, yağlılığın fonunda dəridə bir sıra problemlər aşkara çıxır. Rəmlə xan bizə müraciət etdi, sağaldı. Bugün çapıqları aradan qaldırırıq. Gördüyünüz kimi diqqətlə baxa bilərsiniz. Artıq çapıqlarımız çox cüzi şəkildə qalıbdır. Yəni, artıq buna çapıq demək olmaz. Bir həftə keçdikdən sonra eyni proseduranı təkrarlayacaq, həyata keçirəcək. Hətta Ramilə öz fikirlərini də bizlə bölürsün. Ramilə söylədi ki, evdə belə mənim öz şəkillərimi görsədəndə, evdə belə inanmayıblar ki, bu Ramilənin üzüdür. Və Ramilə söylüyor ki, mənim müalicəm gedə-gedə artıq mənim arxamca bura kifayət qədər axın olubdur. Yəni, bu hal bizi sevindirir. Yəni, bir gözəl gənc xanımımız, gənc qızımız bugün bizə güvənirsə, ona güvənib, onun arxasınca gələn kifayət qədər qüsurlu insanlar varsa, biz onlara xoşbəxtlik bəxş edə biliriksə, qüsursuz dəri bəxş edə biliriksə, nə xoş bizə. Və bugün mən özümü xoşbəxt sayıram və mən tam əminliklə deyirəm, bizim klinikamızda əgər bizim dediyimizi zamanında, vaxtı-vaxtında doğru düzgün edərsinizsə, kifayət qədər gözəl nəticə əldə edəcəksiniz. Və mən hər birinizi hər zaman dinləməyə və sizə yardım etməyə, tam təmənasız şəkildə dinləməyə hazıram. Və bugün məqamı düşmüşkən deyim, Vəfa xanım yenicə Parisdən gəlib, Fransadan gəlib və orada möhtəşəm bir konfransda iştirak eləyib və xüsusi bir diploma layiq görülüb. Vəfa xanım, mən sizinlə fəxr edirəm, mən özümü sizi kimi, siz deyirsiniz, mən özümü xoşbəxt sayıram. Mən də özümü xoşbəxt sayıram ki, sizi kimi belə bir həkim tanıdıram tamaşaçılarımıza və doğru düzgün ünvan təyin edirik. Bu qədər pasiyentlər sizin gözünüzün qarşısında real olaraq, yəni siz gözünüzlə artıq fotonu görürsünüz öncəsini və pasiyent etiraf edir, mən nə vəziyyətə gəldim. Mən bugün doğrudan xoşbəxtəm ki, mən pasiyentlərin üzünü güldürürəm. Amma bunu da əminliklə söyləyim ki, əgər pasiyent ilk olaraq mənə müraciət edibsə, məndən öncə yanlış müdaxilələr, manual yanlış təmizləmələr, dəri sıxmaları, çopurluq, çapıqsız mənə müraciət edibsə, mənim müalicəmdə
çopur və çapıq qalması mümkün deyil və mənim müalicəm ərəfəsində çapıqlar və çopurlar yaranmır. Bunu yəni bütün millərlə mənim pasiyentlərimin dilindən də eşidə bilərsiniz. Biz qüsurları yalnız aradan götürürük. Adım Ramilədir. Bəli. Vəfa xanım pasiyenti oldum. 10 həftə akne müalicəsi olundum. Əslində ondan əvvəl Vəfa xanım doğru qeyd elədi ki, yəni o müalicə ərzində yaranmadı mənim üzümdə olan çapıqlar. Ondan əvvəl olan prosesdir. Akne müalicəsindən sonra artıq Vəfa xanım özü baxdı, öz müayinəsinin nəticəsindən sonra dedi ki, bəs Nərgiz xanım müdaxiləsini eləməlidir. Bir seans olundu çapıq proseduru. Nəticə ortadadır. Mən minnətdaram Vəfa xanıma, onun kollektivinə, əziyyəti keçən hər kəsə, hər bir kəsə minnətdaram. Məni böyük, deyərdim, ən böyük kompleksindən azad elədilər. Vəfa xanım, sevinç gözyaşlarını hər zaman görürük biz sizin klinikanızda və əziz tamaşaçılarımıza demək istəyirəm ki, yəni bir nəfər, iki nəfər, üç nəfər, beş nəfər öyrədilə bilər. Amma sizə illərdir xəstələr təqdim edirik və nəticəni özləri etiraf edirlər. Nə gözəl, Vəfa xanım. İşimiz də göz qabağındadır. Millərlə bu cür pasiyentlərə siz artıq süjet hazırlayıb efirə vermişsiniz. Yəni, Ramilə, sizə də arzu edirəm qüsursuz, sağlam həyat. Əziz tamaşaçılarımız, Vəfa Klinikasından sujetimizi davam etdiririk. Dəyərli Vəfa xanıma yenə də təşəkkür edirəm. Çünki hər zaman öz komandasına peşəkarları cəlb edir. Burada da bizim dəyərli həkimimiz Nərgiz xanımla bir yerdəyik. Və Nərgiz xanım, sizdən bugünkü bax bu tamaşaçılarımıza, ekran başından bizi izləyən əziz izləyicilərimizə sizin etdiyiniz prosedurlardan danışmağınızı istəyirəm. Düzdür, böyük geniş əhatəli danışa bilməsək də qısaca məlumatlar verək. Çox sağ olun, hörmətli Lüviyyə xanım, bizə vaxt ayırdığınıza görə. İstərdim çapıq mövzusunda sizə bir məlumat xarakterli təqdim edim. Çapıqlar ümumiyyətlə, belə deyək ki, bizim işlədiyimiz sahənin, xüsusən də dermatologiya sahəsində böyük aktual bir problemdir. Çünki onların müalicəsi fərdi yanaşma tələb edir. Çapıqların növləri fərqlidir. Biz bizə müraciət edən pasiyentlərin arasında rastlaşırıq avtoqəzadan sonra olan çapıqlarla, yanıqlar, kimyəvi faktorların təsirindən əmələ gəlmiş çapıqlarla, postakne çapıqları ilə, üzdə olan səpkilərdən sonra, yeniyetmə periodunda deməli səpki müalicəsindən sonra olan çapıqlarla. Bu mövzunu əyani olaraq göstərmək üçün biz də müalicə almış pasiyentlərdən birini dəvət etmişik. Klinikamızın baş həkimi hörmətli Vəfa xanım Cəlilovanın müalicəsindən sonra demodex olmuşdur deməli pasiyentimizin üzündə. Uğurlu müalicədən sonra üzündə deməli yüngül çapıqların da aradan qaldırması üçün prosedur etmişik. Ümumiyyətlə çapıqlar nəyə fərqlənir? Çapıqlar qeyd etdiyim kimi 3 fərqli növü var. Əsas biz morfoloji quruluşuna görə 3 fərqli növünə ayırd edirik. Hipertrofik, atrofik və keloid xarakterli çapıqlar. Hipertrofik çapıqlar zamanı nə baş verir? Dəridə hiperplaziya elementlərinin üstünlüyü baş verir. Yəni bunlar sadə dildə desək daha qabarıq çapıqlardır. Amma atrofik çapıqda dərinin özündə yiyilmə baş verir. Dərinin derma qatında biz dərinliklər görürük. Yəni vizual olaraq dərinliklər müşahidə edirik. Pasientimizdə atrofik çapıqlar var idi. Yəni daha çox pasientlər müraciət edir ki, üzümüzdə dəliklər var. Yəni digər pasientlər daha çox postakne çapıqları bu şəkildə olur. Məsələn, virus mənşəli su çiçəyindən sonra olan çapıqlar bu şəkildə olur ki, üzümdə dərinliklər var. Bu həmin dediyim, qeyd etdiyim atrofik çapıqlardır. Bu zaman dərinin derma qatının müəyyən bir hissəsi, bazal hüceyrələr orada məhv olmuş olurlar və bunun əvəzinə sərt birləşdirici toxuma elementlərindən inkişaf edən hüceyrələr fəaliyyətini daha artırmış olur. Və ona görə həmin bölgədə sərtləşmə müşahidə edilir. Yəni biz palpator olaraq xəstənin dərisinə toxunarkən həm nahamarlıq, həm də sərtləşmə görürük. Və bu da xüsusi bir yanaşma xüsusi diqqət tələb edir. Ona görə hər zaman çapıq problemini aradan qaldırmaq üçün olan işləmlər böyüdücü cihazlarla, lupalarla, mikroskoplarla olmalıdır. Çünki sağlam toxuma ilə sağlam olmayan toxuma, patoloji toxuma arasında sərhədi işləməliyik. Məhz o sərhədi işləyərkən yeni hüceyrələrə
qıcıq vermiş oluruq və bərpa edilmə prosesini bərpa edirik, yəni yeniləmiş oluruq. Nərgiz xanım, yəni o müalicə tərəflərini siz daha yaxşı bilirsiniz. Mən bilirəm ki, tamaşaçılarımız da izləyəndə artıq özlərində əmin olacaqlar ki, əgər kiminsə üzündə və yaxud siz demişkən o xırda da olsa bir su çiçəyindən və yaxud da ki, hər hansı bir qəzadan çapıqlar qalıbsa, varsa, müraciət edəcəyi ünvanı bilirlər, Vəfa klinikasını və müraciət edəcəkləri həkimi bilirlər, Nərgiz xanımı. Çünki ən azından sizə bunun savadınız, təcrübəniz imkan verir ki, insanlara doğru düzgün müalicəni təqdim edəsiniz. Sizə çox böyük təşəkkür edirəm. Qasımı biz tanıyırıq, tamaşaçılarımız tanıyırlar. Yenə də qeyd edirəm, öncə demodiks müalicəsindən sonra təqdim etmişdik. Qasım, irəliləyişlər var, maşallah. Bəli, var, irəliləyiş var. Başqa yerlərdə müalicə aldım, heç biri kömək olmadı mənə. 3 yerdə müalicə almışam. Sonra Vəfa xanımı gördüm sizin elə verilişdə. Yaxınlaşdım bura, 8 ay müalicə olundu. Sonra da keçdiyi çapıqlara, indi də 100% effektimi almışam. Kimin belə bir kompleksi varsa, əminliklə bura yaxınlaşa bilər. Mən deyərdim ki, əgər birincidən elə demodeks müalicəsi üçün Vəfa xanıma müraciət etsəydin, mən deyərdim ki, heç bugün çapıq müalicəsinə də ehtiyac olmazdı, amma yenə də tamaşaçılarımıza təşəkkür edirəm, bizə dəstək verirlər. Yəni, bizim təqdim etdiyimiz məkanlara müraciət edirlər və doğrudan da bir tamaşaçıdan əgər bugün bu sözləri eşidiriksə, nə xoş bizə. Və Nərgiz xanım, yəni sizin genişdir müalicə etdiyiniz sahələr. Mən ən çox sizin Instagram səhifənizdə və burada da xəstələrdə də görmüşəm, yəni ət xalları, papillomalar var ki, hansı ki doğrudan da onlara müdaxilə eləmək çox qorxuludur və bunun üçün mütləq doğru, düzgün peşəkərə müraciət etmək lazımdır və bunların, yəni öncəki, sonrakı şəkillərini də indi tamaşaçılarımız görürlər, çox uğurlu nəticələriniz var. Deməli, dəri törəmələri mövzusu özü də geniş bir mövzudur. Amma qısaca istəyirəm. Qısaca, yəni dəri törəmələri tibbdə daha çox bizə suallar gəlir pasientlər tərəfindən ki, bu törəməni çıxarsam, bu nə ilə fəsadlaşa bilər və fəsadlaşa bilərmi? Mütləq şəkildə törəmə, yəni normal, ideal dəri hamar olmalıdır. Əgər dəridən bir qabarma varsa, bu artıq tibbdə törəmə kimi dəyərləndirilir. Və əgər dəri törəməsi varsa, onu müəyyən bir ölçüdən sonra artıq onun götürülməsi üçün tibbi göstəriş vardır. Amma tibbdə məlum olan bütün metodları eyni bir törəmənin çıxarılması üçün tədbiq etmək olmaz. Elə törəmələr var ki, onlar yalnız cərrahi yolla çıxarılmalıdır və mütləq biopsiya olunmalıdır, əkilməlidir. Yəni, elə törəmələr var ki, onlar xəstəni sadəcə olaraq estetik cəhətdən narahat edir. O, yəni, belə deyək, risk qrupuna aid olan xallardan ibarət deyil və onların ləğv edilməsini estetik olaraq yanaşır. Lakin biz buna daha ciddi yanaşmağı məsləhət görürük və məsləhət görürük ki, hər zaman diaqnostik dəyərləndirmə olduqdan sonra fərdi olaraq seçilsin. Yəni, çıxarılma metodları fərdi olaraq seçilsin. Pigment nevoslarından daha çox bizə müraciət edirlər xanımlarımız, bəylərimiz. Yəni, bu problemin aradan qaldırılması üçün bizdə mümkün olan bütün metodlar vardır. Yəni, həm cərrahi, həm qeyri-cərrahi, qeyri-invaziv yollar vardır. Lakin yenə də pasientlə konsultasiyadan sonra bunlar daha ətraflı dəqiqləşdirilir. Yəni hansı yol seçilir? Təşəkkür edirəm. Sağ olun, Nərgiz çox sağ olun. Xanım, ətraflı məlumat ala bildik sizdən bu qısa vaxt ərzində və əziz tamaşaçılarımız, yenə də qeyd edirəm. Nərgiz xanımı tanıdınız, bizim Vəfa klinikasını tanıyırsınız. Müraciət edin və bütün komplekslərdən azad olun. Təşəkkür edirəm. Sağ olun, təşəkkür edirəm. Əziz tamaşaçılarımız, Femina'nın baş sponsorluğu ilə qısa bir aradan sonra verilişimizdə daha maraqlı sujetlərimiz olacaq. Odur ki, ekrana yaxın əyləşin, birazdan bizi gözləyin. Gözəlliyin və keyfiyyətin rəqibsiz lideri Femina artıq 10 ildir ki, verilişimizin baş sponsorudur. Əziz xanımlarımız, əgər qeyri-adi, eksklüziv, rəngarəng xəzlər geyinmək istəyirsinizsə, Femina'nı seçin. Femina, xəzin, həzzini yaşa.
Əziz tamaşaçılarımız, verilişimiz səmimiliyi ilə davam olunur. Artıq gördüyünüz kimi gözəl bir məkandayıq və burada doğrudan da əziz insanlar var. Çox sağ olun, Ülvə xanım. Gördüyünüz kimi çox gözəl bir məkandır, çox gözəl bir səmimiyyət var burada. Səmimiyyətlə deyək də, bizim hamımızı bura Könül xanım yığır. Çox təşəkkür edirəm. Gözəllik gördüyümüz yerə can atarıq həmişə. Və hər kəs də bilir, yeganə hal-hazırda gəldiyim gözəl bir məkan La Sister gözəllik salonu, belə deyək, üçüncü filialıdır. Rahatçılıq olan yeri sevirəm. Mən içəri daxil olanda baxdım ki, aşağısı uşaq məkanı, uşaq oyuncaqları var. Elə mən valla əlini də götürüb, yəni elə əlini aşağıda buraxaram oynayar özü üçün, yuxarıda saçlarım düzələr, çox gözəl məkandı, xoşum gəldi. Və evdəki Könül xanım hər zaman bizə nəyi məsləhət görübsə, biz ona hər demişik. Türkan, sevilən müğənnidir və verilişimdə ilk dəfədir. Xoş gəlmişsən. Çox sağ olun, təşəkkür edirəm. Də minnətdarım Könül xanıma, tez-tez gələcək bu məkana. Xeyirli uğurlu olsun, eyni zamanda müştəriləri bol olsun. Müştəriləri bol olsun. Bir də çayımız çox olsun. Biz müğənnilər ancaq çay üçün. Çayımız çox olsun. Bir çox otaqlar var xanımlara xüsusi özəl qulluq üçün və bu otaqlarda peşəkarlar fəaliyyət göstərir. Belə ki, Xuraman xanımı yəqin ki, illərdir. Əsasən də bu 8-ci mikrorayon ərazisində yaşayan xanımlar tanıyırlar. Xuraman xanım, xeyirli uğurlu olsun. Çox sağ olun, Ülvə xanım. Çox şad oldum sizi görməyimə. Çox minnətdaram. Gözəl professional işçilərimiz var. Yəni, buyursunlar, gəlsinlər. Xatirə xanımımız təqdim edeyim. Lazer mütəxəssisimizdir. Bizim mərkəzimizdə son Candela Lazer Pro aparatı var. Yəni, bu Xatirə xanım da həmin aparatın ikinci işçisidir. İki nəfər çalışırlar. Vicalə xanım, həkim kosmetoloqumuz, bir də Xatirə xanım. Mən Xuraman xanımı, inanın ki, başqa bir xanımın üz cizgilərindən yəni çox xoşlandım və bir məclisdə soruşdum ki, bu kim harda necə qulluq eləyirsən, inanın. Dedi, bir xanım var, Xuraman adında bir gözəl bir peşəkar kosmetoloq var. Mənim o üzümü həmişə bu qulluğu eləyir mənə. Bir tövlükdə etibar edə bilərsiniz Xuraman xanıma. Gəldik vizaj otaqlarından birinə. İnanırsınız, Ülviyyə xanım, ən sevdiyim rənglərdir bu rənglər mənim. Mənə o qədər müsbət enerji verir ki, bu rənglər çox gözəl bəzəmsiz, çox gözəl makyaj. Əllərinizə sağlıq. Mən elə gəl ki, mən bura tez-tez gələcəm. Çox gözəldir, çox, çox. Maşallah. Əyləş, otur. Rahat. Yəni bir neçə vizaj otağı var. Bu da növbəti otaqlardan biridir və burada da gəlin bəzənir. Xanımın gördüyü iş də gözəldir. Sənət adamlarına normalda biz salonlar gedirik. O pişi sərf eləmirik. O pişidə oturmaq demirik o bu təvəzzükarlıq çıxmasın, amma yəni biz hə otaq olsa daha yaxşı. Öz aurası bizə də rahat olur. Müğənnilərə yaxşıdır o. Tez gəlirəm ki, tələsirəm arası, tez girinç qalır bir nəfər. Amma 2-3 nəfər olanda tez oturursan birinə, maşallah. Xanımların gördüyü iş həqiqətən çox səliqəlidir. Bu arada xanımlar gözəldir. Xeyirli olsun, nə deyək, yəni xanımlara uyğun bir məkandır, xanımlara sərf edən bir məkandır.
gözəl, geniş. Baxın, lazer otağı geniş, rahat. Əslində, bax, belə sərin olmalıdır. Ona görə ən gözəli də odur ki, yəni heç kim, heç nə maneçiliyi yoxdur. Gözəldir. Bax, görək xanım nə iş görür. Ən əsası ağrısızdır. Ağrısızdır, sərindir. Mən görürəm, maşallah. Xanım vecinə də deyil. Və Kömür xanım, mən o xüsusi özəllikləri vurğulayım. Amerikanın Candela şirkətinin Aleksandrit lazer aparatıdır. Ən son pro, yəni bunu bilənlər bilir. Ağrısız, zərərsiz və bir neçə prosedura artıq tüylərdən tamamilə azad olunur. Və hal-hazırda da kampaniya keçirilir. Bütöv bədən neçəyə xanım? 50 manat. Bütöv bədən 50 manat. Mən normalda gedirik, tək qollar 50 manat olur. Öyle oluram belə. Polnu bədən əla qiymətdir. Və kosmetoloji otaq? Xüsusilə Xurama xanım gördüyü işlər həqiqətən çox gözəldir. Və işinə söz ola bilməz. Baxın, elə bu xanımın üzünün dərisindən görsənir ki, çox belə gözəl iş prosesi gedir. Deyəsən, müzə terapiya edirsiniz. Eləyirik, çünki xanımın üzündə postakne ləkələri var, çapıqlar var və bunun üçün də biz Nukleonix preparatı seçmişik, hansı ki tam təbiidir, nukleotidlər var tərkibində, hüceyrə mübadiləsini yaxşılaşdırır, dərisini xanımın təravətləndirəcək bu prosedura. Əziz tamaşaçılarımız, əziz gözəl xanımlarımız, gözəlliyinizə gözəllik qatın. Buyurun, gəlin, belə gözəl bir mərkəzə, hansı ki, Lasistir artıq şəhərimizdə tanınmış bir məkandır, tanınmış bir sentrdir. Üçüncü filialıdır ki, burada da peşəkarlar fəaliyyət göstərir. Yeri də çox rahat bir yerdədir, Azadlıq metrosunun çıxışında. Hər kəsə yaxındır. Hər kəs bir 10 dəqiqə gəlib çata bilir və burada da qətiyyən, yəni gözləmək yoxdur. Xanımlara da tövsiyə edirəm ki, gəlin, belə qəşək-qəşək, bizim kimi qəşəng olmaq istəyirsinizsə, məhz bura gəlin, bu gözəl məkana gəlin. Gözəlliyinizin ünvanı Lasisters olsun. Əziz və dəyərli tamaşaçılarım, bilirəm ki, hər kəs gözəlləşmək istəyir, hər kəs fit görünmək istəyir, hər kəs istəyir ki, öz gözəlliyi ilə insanlara pozitiv enerji versin. Doğrudan da belə bir nəticə əldə etmək bir həkimin ən böyük uğurudur. Sizə hər zaman uğurlar arzu edirəm. Çox təşəkkür edirəm, Ülviyyə xanım. Xanımlar, nəinki ki, Azərbaycan xanımlarına aid edirəm mən bu sözü, yəni ümumiyyətlə bütün xanımlar gözəl görünmək üçün mən deyərdim ki, onların həyatında ən vacib amildir gözəllik. Və gözəlliyimiz üçün nə olmalı, əziz xanımlar? Təbii ki, fit görünüşə sahib olmalıyıq. Nə qədər gözəl bədən quruluşuna malik olarıqsa, bir o qədər də özümüzdən əmin olarıq. Mənə müxtəlif artıq ölkələrdən müraciət olunur, Rübiyyə xanım. Qonşu ölkədən, Rusiyadan, hətta bizim həmvətənlər, yəni ki, azərbaycanlılardan əlavə artıq ruslar müraciət edir, polyaklar müraciət edir. Çox maraqlıdır ki, yəni təbii ki, Türkiyə öz diyetoloji sayəsində geniş bir ölkədir, amma artıq Türkiyədən müraciət edən türk pasiyentlərim də vardır. Təbii ki, ən xüsusi də özəlliklə xanımlar daha çox üstünlük təşkil edir. Amma bu gözəl çiçəklər mənə Gəncədən mənə müraciət edən, özü də çiçək kimi gözəl, qəşəng bir qız, sevimli Laləmdəndir. Lalənin özünün də adı çiçək adıdır və inandırın ki, sizi özü də çiçəkdir. İlk dəfə mənə müraciət edəndə Lalə, inandırın ki, bir həkim kimi mən onun gözəlliyinə heyran qaldım. Mən o artıq çiçəkini görəndə qarşıma bir həkim kimi məqsəd qoydum ki, bu qızın gözəlliyini daha da özə çıxaracağım və onun üzündəki o kədəri mən yoxa çıxaracağım. Və eləcə də oldu və Lalə üzərindən heç çox keçməyib. 2 ay müddətində Lalə 24 kiloqram çəki atıbdı və Lalə bugün məni öz çiçəkləri ilə sevindirdi. Mən, əziz tamaşaçılar, mən çox istəyirdim ki, mənim 2 ay 24 kiloqram arıqlayan və öz gözəlliyi ilə həkimini belə heyran edən
Laləmlə sizi tanış edim. Ləman xanımın yanına müraciət edəndə 98 kilo idim və Ləman xanıma inanaraq gəlmişdim. O məni 2 aya 24 kilo arıqlatdı. Çox insanlar dietadan qorxurlar, çəkinirlər, deyirlər birdən gücümüz çatmaz. Ləman xanımın dietası necə idi? Ləman xanımın dieti çox yaxşı idi. Ac qalmırdım. Dietamda hətta şirniyyat da var idi. Öz zövqümə görə Ləman xanım yazmışdı. Çox rahat gedirdi. İdmanla da məşğul olmadım, sadəcə aktivlik gedirdi. Əvvəllər geyimlərdə, ölçülərdə problem olurdu. İndi istədiyimi geyinirəm və Ləman xanıma öz təşəkkürümü bildirirəm. Çox sağ olsun, məni yenidən həyata qaytardı. Hədəfim də 58-dir və davam edirəm Ləman xanımın sayəsində. Əziz xanımlar, heç narahat olmayın. Kənardan deyirlər replikalar, acı sözlər, yoldaşınızın belə sizi atdığı atmacalar əsla sizi incitməsin. Çünki sizin Ləman Süleymanova var. Nə qədər ki, bu ölkədə yaşayıram, nə qədər ki, Azərbaycanda yaşayıram, nə qədər ki, Ləman Med Klinikası fəaliyyət göstərir, hər birinizə bizim klinikanın qapısı açıqdır. Buyurub müraciət edə bilərsiniz və hətta nə az, nə çox, 15 günə istədiyiniz nəticəni görəcəksiniz. Ağrısız, kəsiksiz, ac qalmadan, zəhərli dərman içmədən, sağlam ev yeməkləri ilə, sağlam qida ilə arıqlayacaqsınız, qətiyyən acılıq çəkməyəcəksiniz, həyat üzünüzə güləcək, itirdiyiniz çəkini sonradan geri qaytarmayacaqsınız. Əzizlərim, Ülviyyə xanımı da siz çox yaxşı tanıyırsınız. Mən sizi bir daha təqdim etmək istəyərdim tamaşaçılara. Ülviyyə xanım harmoniya verilişinin aparıcısıdır və öz gözəlliyi ilə bütün aparıcılardan seçilir. Yəni, mən bunu demək məcburiyyətindəyim, çünki bu doğrudan da belədir. Amma Ülviyyə xanım da 3 övlad dünyaya gətirib, Allah saxlasın və sonuncu bizim son beşiyimizi dünyaya gətirəndə, hamiləlik dövründə mən, bəli, bir il öncə, hətta hamiləlik dövründə də mən Ülviyyə xanıma nəzarət edirdim ki, aşırı kilo yığmasın və Ülviyyəyə bir söz verdim ki, Ülviyyə, sən tez bir zamanda tərəzidə başlanıcı 5 rəqəmini mütləq görəcəksən. Ülviyyə təbii ki, inanır, çünki mənim əl işlərimi Ülviyyə öz gözü ilə gördüm, amma Ülviyyə yenə tərəddüd, özünə inamsız idi, amma Ülviyyə dedim, Ülviyyə, sən heç narahat olma, çünki sənin həyat tərzi və uyğun, sənin iş prosesi və uyğun, mən sənə xüsusi proqram tərtib edəcəm ki, sən inciməyəcəksiniz. Çünki insan var ki, Ülviyyə xanım, yəqin siz də iş adamısınız, iş adamıdır, çox qaçaraq həyat tərzi sürür və belə insanlar dieta saxlaya bilmir, əziz, yəni ki, iş xanımları, yəni, aktiv həyat tərzi sürən xanımlarımız, bəylərimiz, buyurub müraciət edə bilərsiniz, öz həyat fəaliyyəti üzrə, iş prosesinizə uyğun, sizə çox gözəl, özəl proqram tərtib edə bilərəm. Təbii ki, yəni, öncə dediyiniz rəqəmin önündə 5-i görmək, yəni, heç düşünmürdüm. Amma məni inandırdınız və xəstələri gördükdən sonra doğrudan da tam inandım, əmin oldum. Və əziz tamaşaçılarımız, bu heç də çətin deyil, çox rahatdır. Hətta mən körpə övladım ola-ola bu dietanı saxladım, çox məmnun qaldım, çox razıyam. Hər kəsi Ləman xanımın bu gözəl pozitiv otağına dəvət edirik. Gözəlliyin və keyfiyyətin rəqibsiz lideri Feminanın baş sponsorluğu ilə bugünlük bizdən bu qədər. Verilişimizin təkrarından şənbə günü baxa bilərsiniz. Sağ olun, salamat qalın, həyatınıza hər zaman harmoniya qatın.